Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. İdarə etmədən çıxan yük maşını dərəyə yuvarlandı, sürücü hadisə yerində keçindi. Bakıda evdən pul və 5 ədəd qol saat uğurlandı. Həyətini bağa çevirdi, 98 ədəd çətənək ol əkdi. 14 yaşlı qız itkin düşdü, yaxınları onu axtarır. Lənkərandan Bakıya 6000 manat pul göndərdi, amma pul sahibinə çatmadı. Şamaxının Çölgöylər kəndində dəhşətli yol nəqliyyat hadisəsi baş verib, qəza zamanı sürücü hadisə yerində keçinib. Əli 5 yaşlı Sumqayıt şəhər sakini Məmmədov Mürsəl Sərdaroğlunun idarə etdiyi Şaqman markalı yük avtomobili Şamaxıdan Padarçöl istiqamətində hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq 15 metr dərinlikdə olan dərəyə yuvarlanıb. Zərbənin təsirindən avtomobilin hissələri bölünərək ətrafa səpələnib. Qəza zamanı avtomobilin sürücüsü hadisə yerində dünyasını dəyişib, faktla bağlı araşdırma aparılır. Balakən sakini həyətini narkotika bağına çevirdi, tezliklə saxlanıldı. Balakən rayon polis şöbəsi əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin əkini ilə məşğul olmaqda şübhəli bilinən rayonun Tülü kənd sakini Rövşən Əliyev saxlanılıb. Daxil olmuş məlumat əsasında 1968-ci il təvəllüdlü Balakən rayon Tülü kənd sakini Əliyev Rövşən Muxtaroğlunun yaşadığı evin həyətiyanı sahəsinə baxış keçirilən zaman oradan aqrotexniki qaydada qulluq edilərək yetişdirilmiş 98 ədəd narkotik tərkibli çətənə bitkisinin şitilləri, yaşadığı evin qonaq otağından isə 19 ədəd müxtəlif ölçülü selofan torbalarda təmiz çəkisi 10 kg 645 dam %71 qram olan narkotik vasitə hesab edilən qurdulmuş marihuana aşkar edilərək maddi sübut kimi götürülmüşdür. Faktla bağlı cinayət işi başlanılıb istintaq aparılır. Bakıda evdən pul və 5 ədəd qol saatı uğurlayan şəxs saxlanılıb. Yasamal rayon polis idarəsinin 29-cu polis şöbəsinə müraciət edən Bakı şəhər sakini Əskərov iyun ayının 15-də evinə gəlmiş naməlum şəxsin onun 600 manat pulunu və 5 ədəd qol saatını açıq talama yolu ilə apardığını bildirib. Müraciət əlaqədar dərhal müvafiq araşdırmalar aparılıb və qısa müddətdə bu cinayət əməlini törədən şəxs müəyyən edilib. Keçilmiş əməliyyat axtarış tədbirləri ilə soyğunçuluğu törətməkdə şübhəli bilinən Siyəzən rayon sakini Natiq Əzizov 29-cu polis şöbəsində əməkdaşları tərəfindən saxlanılıb, maddi sübutlar ondan götürülüb, faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Lənkərandan Bakıya tanışına pul göndərdi, amma pul sahibinə çatmadı. Bu ilin aprel ayının 21-də Lənkəran rayon sakini Əjdər Naiboğlu Kazımov Qaradağ rayon polis idarəsinin 10-cu polis bölməsinə ərizə ilə müraciət edərək bildirib ki, 6000 manat pulu Binə Ticarət Mərkəzində tikiş aksesuarları ticarəti ilə məşğul olan Etibar Bəşiroğlu Həsənova çatdırması üçün Lənkəran rayonunda yaşayan yük mikroavtobusu idarə edən və hər iki tərəflə münasibətləri olan sürücü Rövşən Kələntərova verib. Özünü məhərrəm kimi təqdim edən şəxs sürücü Rövşən Kələntərova yaxınlaşaraq həmin pulu Etibar Həsənova çatdırmaq məqsədi ilə alıb və naməlum istiqamətdə hadisə yerindən uzaqlaşıb. Həmin şəxs ətrafda olan təhlükəsizlik kamerasının yaddaşına da düşüb. Hazırda polis həmin adam axtarır. Bu şəxsi görüb tanıyanlardan 077-488-48-18, 050-759-17-17, 012-445-22-22 nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Faktla bağlı Qaradağ rayon polis idarəsinin istintaq şöbəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb istintaq aparılır. Bakıda 14 yaşlı qız itkin düşdü. Bu ilin iyun ayının 5-də Gülşən Elman qızı Şıxıyeva kirayədə yaşadığı Bakı şəhəri Suraxanı rayonu Əmircan qəsəbəsi Əliyev küçəsi ev 6 ünvanında təxminən saat 18:00 radələrində Lökbatan qəsəbəsində yerləşən marketə getmək adı ilə çıxıb və bir daha geri qayıtmayıb. Onun əlamətləri boyu 170 sm, gözlərinin rəngi qara, arıq bədən quruluşlu, saçları uzun qara sarıdır. Sol qolunda yanığı var. Evdən çıxarkən onun əynində
göy rəngli şalvar, ağ rəngli köynək, ayağında göy rəngli idman ayaqqabısı olub. Gülşən Şıxıyevanı görənlərdən və yaxud da barəsində məlumat olanlardan 012 445 0202, 012 445 2222, 055 239 0202, 012 410 8471 nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.